Xırdalanşəhər Bünyad Sərdarov küçəsinin sakinləri sularının gəlməməsindən şikayət etdilər. Sakinlər köhnə su xəttinin sökülüb yenisi ilə əvəzləndikdən sonra sularının gəlmədiyini bildirdilər. Abşeron rayonu Xırdalan şəhərində Bünyad Sərdarov küçəsidir. Haradasa bir 30-40 ailə. 30-40 ailənin bu günləri qış aylarından bu günə qədər təzə xətt çəkiblər. Təzə xətti çəkiləndən bizə su gəlmir. Bizim köhnə xətti də bağlayıblar. Köhnə xətt bağlanandan sonra təzə xəttdə su veriblər. O su biz tərəfə çıxmır. Yəni gəlib bizi qan eləmir. Hətta belə deyək də vedrəni də götürmək mümkün deyil. Vedrəni də götürmək mümkün deyil. Köhnə liniyamız bizim gül kimi gəlirdi. O köhnə liniyanı kəsiblər. Mən özüm getdim o suya baxdım o köhnə liniyamıza. O iz bu iz 4 metr kəsiblər. Hər tərəfinə də çivlən çivliyiblər. Svarka da vurmuyublar. Çivlə. Odun çiminə çivliyiblər. Bizim tələbimiz odur ki qardaş, sənin təzə suyumuza ehtiyac var. Bizim köhnə suyumuzu verin işte de. Onu da su idarəsi kəsib deyir. Bir heç krantdan gəlmir ki, vedrə ilə də götürüb. Su idarəsinin nümayəndələri deyir, gedin vedrə ilə işlədin. Heç vedrə ilə də gəlmir axı. Neyin əməldir bu millət? Özdə bu 30 nəfər də ölüb, burada yuxarıda 600-700 qonşu var. Heç hansına su getsin. Qəbr sandığın ətrafı, Nazlı Fedroldan yuxarı. Neyin əməldir bu millət? Millət ölməlidir. Yeni su xətti çəkildikdən sonra daimi sularının olacağına sevinən sakinlər bilsəydilər ki, su üzünə həsrət qalacaqlar günün iki müxtəlif saatında fasilələrlə verilən köhnə su xəttinin sökülməsinə yəqin razı olmazdılar. Məsələ ilə bağlı Abşeron rayon su idarəsi sakinlərin şikayətinə baxsa da məsələ həllini tapmadı. Sakinlərin sözlərinə görə Bünyad Sərdarov küçəsinə göndərilən nümayəndələr də 10 günə düzələcək tipli vədlər verib, 3 aydan çoxdur ki, bu problemin həll yolunu tapmadıqlarını bildirdilər. Biz qış ayından bunu müraciət eləmişik Abşeron rayonu su idarəsinə. Su idarəsi gəlibdir, baxıbdır, bizlə bunu danmaq lazımdır. Gəliblər, maraqlanırlar, baxıbdırlar. Amma ortaya bir şey çıxarda bilmir. Bizim şikayətimiz bununla. Bax bu qonşular gördüyünüz hamı susuz. Azərsu. İndi yay ayıdır, qardaş, yay ayıdır. Biz maşınla su alırıq. Maşınla su alırıq. Bizim deyəcəyimiz odur ki, bizim köhnə xətti bərpa eləsinlər hələ ki müvəqqəti olaraq. Buna bax, təzə xəttdən suyumuz gələrsə, suyumuz gələr, bəli, ondan sonra biz o xətti kəssinlər, yenə də təzə xəttdə su versinlər. Bizim köhnə xətti 2 saat gəlir. 2 saat səhər, 2 saat axşam gəlir. Elədimi? O, onun su idarəsi gəlib kəsib 2 metr, 3 metr tubanı götürüb aparıbdır. İndi biz qalmışıq susuz. Bizim deyəcəyimiz bu. Və ən əsası da odur ki, bunu hansı şirkət görürsə, bu yuxarıda, indi bilmirəm, çəkiliş aparsa sizə göstərərik. 30 dənə ailənin də kanalizasiya sistemini çəkməyiblər. Yolu dağıdıblar, asfaltı dağıdıblar. Evet. Bir də təzdən mi onu dağıdıb, asfalt çəkib? Dedim onlara, mən dedim. Dedim də onu. Azərsiyyə bu gün də biz getmişdik, günorta vaxtı. Deməli, Anar müəllim çıxdı, yox idi orada, başqa biri qəbul elədi bizi. O da dedi ki, olacaq. Haçın olacaq, dedi, sabah gəlib deyildi bu məhliyə. Hələ ki, nə bilim ki, sabaha gözləyirik, gəlsin. Allah bilir, yayın günüdür, su işlətməliyik. Özləri susuz qalsın, nə tər olar. Sakinlər daha sonra məsələ ilə bağlı müraciət etdikləri qurumlardan fərqli cavablar eşitdiklərini də qeyd etdilər. Dağlarda su yoxdur, yağış da yağmır. Ona görə sularda problem var deyən kim, su gəlmirsə vedrə ilə daşıyın deyən kim. Ancaq sakinlər gəlməyən suyu hansı vedrə ilə necə daşıyacaqlarını bilmirdilər. Hara gedək, hardan su gətirək bilinmir. Desinlər, bizə yol göstərsin. Çox... Harada su gəldi, ev vedrənə gətirir. Vedrənə su da su yərdir. Harada su gəldi, ev vedrənə su da gətirir. Çünki hamıya eyni liniyadan gəlir, hə? Əgər o liniyaya su gəlmirsə, kimi qapısından gedək daşıyaq? Maşınla da gətiririk, bilmirik nə sudur, haranın suyudur. Onsuz da xəstəlik baş alıb gedir. Bilmədiyimiz, mənşəyini bilmədiyimiz yerdən də doldururuq suyu, gətiririk. Bilmirik içində nələr var. Belə olmaz axı. Köhnə liniyamız çox gözəl. Köhnə liniyamız həmin şey elə bir öz hesabımıza işləmişik. O qədər gözəl gəlib, heç vaxt problemimiz olmur. Bax, açmışam. Təmiz. Yazmışdım. Neçə vaxtı belədir. Oradan nümayəndə də gəlmiş, dedi ki, hələ 10 gün problem var, dağlarda su yoxdur, yağış yoxdur, ona görə suyumuz yox. Aşağı indi. O bilmirəm, o uşaq başı aldadırdı, nədir? Əgər dağda su yox idisə, bu qədər kardiniyə səkirdi, basinə tikirdi. Bu basinə 10 gün tikilib ki, yəqin bu dağda su olmalıdır ki, bu tikilməlidir.
O geldi bizim başımız eladıydı, 10 gün dedim, 10 gündeki 2 ay, 3 ay geçirmiş. Sonda isə Kanal 13 olaraq qarşı tərəfin mövqeyini bildirməyə hər zaman hazırıq.